Çoxlu məhəmmətli kanal izləyəcəyimiz Massazır qəsəbəsi rahat nəfəs yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. Mənzilimiz 7 mərtəbəyə binanın 4-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 64 kvadrat metrdir. Bu mənzilin dəhlizidir. Çıxarkən sağda qardrob üçün yer. Qabin oydadır. Romanasınızın mətbəxidir. Otağı. Mənzilimiz gözəl zövqə təmir olunur. Belə bir heyvanı var. Qız görünə panel ama. Mənzilimiz 7 mərtəbə binanın 4-cü mərtəbəsində yerləşir. Lift var. Qiymət 46 min manat təşkil edir. Abunə olmağı unutmayın.